Onun qohumu olduğu yerə onu saxladılar, onun haqqında tədbir görmədilər. Hal-hazırda qohum vəzifədə işləyir. Rüşvətlə də bağlı bir kəlmə demək istəyirəm. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Ələkbərov Elçin deyir ki, o 1997-ci ildə gömrük orqanlarında çalışdığını 2008-ci il oktyabrın 12-sindən 13-ünə keçən gecə növbədə Qırmızı Körpü adlanan ərazidə xidmətdə olduğunu və bu zaman Ford markalı maşınla avtomobil ehtiyat hissələri olan maşını buraxdığını, daha sonra isə növbəni təhvil Həsənov Sabir adlı şəxsə verdiyini deyir. Həsənov Sabirin növbəsində baş vermiş cinayəti onun növbəsinə yazıldığını, bir ildən sonra inspektor gələrək ona 6 il həbs etdirdiyini deyir. Həmin illərdə olan Həsənov Sabirin qohumu, Azərbaycan Respublikası Standartlaşdırma Meteorologiya və Patent üzrə Dövlət Xidmətinin sədri və hal-hazırda isə Xarici İşlər Nazirinin mavini Həsənov Ramiz Ayvazoğlunun qohumu olduğu üçün məni həbs etdilər, Həsənov Sabiri isə yox. Elçin bəy deyir ki, o nümunəvi xidmət göstərdiyi üçün ona premiya yazıldığını, lakin Milli Məclisin deputatı və eyni zamanda Əf Komissiyasının sədri Mübariz Qurbanovun qardaşı Zöhrab Qurbanov tərəfindən ona aid olan pulu da mənimsənildiyini və cinayətin başqasının törətdiyi, lakin cəzasını onun çəkdiyini deyir şikayətçi. Mən Ələkbərov Elçin, 1975-ci zamandan olmuşam, Gəncə şəhərində. Deməli, 1997-ci ildən gömrük orqanlarında çalışırdım. Deməli, oktyabr ayının 12-sindən 13-ünə keçən gecə növbədə idim. Qırmızı körpü var, insanların tanıdığı kimi. Qırmızı körpü də xidmətdə idim. 2008-ci il oktyabr ayının 12-sindən 13-ünə keçən gecə növbədə olarkən, deməli, Ford markalı maşınla avtomobil ehtiyat hissəsi quramışam. Deməli, o keçib qazanın ikinci çıxılı kəndinə, orada boşalıb qayıtmalı idi. Bu aidi prosedur o qaydası idi, cinayət işi deyildi. Deməli, səhər-səhər növbəni təhvil verdim. 9-un yarısında növbəni Həsənov Sabir qəbul elədi. Deməli, Həsənov Sabirin simet növbəni qəbul elədi, tük avtobusları keçdi. 4 dənə. Deməli, bir kamaza xeyli sayda ov silahları, deməli, 300-400-500 qarıqqa güllələr, dolar. Sonra da mənim avtomobilin ehtiyat hissəsini güllələr. Nəsə, belə bir cinayət hadisəsi baş verdi. Deməli, bir ildən sonra cinayət işində bir də baxıram ki, bunun növbəsindən azıqdan Məşir Məzahir adlı bir inspektor gəlibdi. Mənə həbs elədilər, 6 il iş verdilər. Halbuki cinayət əgər mənim növbəmdə idisə, 12-sindən 13-ünə mənim növbəmdə idisə, 13-dən 14-ünə olan bu növbəni də mənim növbəmə birləşdirdilər. Nəysə, onun qohumu Həsənov Ramiz Ayvazoğlu, deməli, onda standartlaşdırma belə bir nazirlik var idi, oranın rəhbəri idi. İndi hal-hazırda Xarici İşlər Nazirinin mavini işləyir. Qohumu olduğu yerə onu saxladılar, onun haqqında tədbir görmədilər. Hal-hazırda qohumu vəzifədə işləyir. Rüşvətlə də bağlı bir kəlmə demək istəyirəm. Deməli, o rüşvətlə bağlı rütbə daşımışam, bizdə qalmaqallar olur. Nəsə, yaxşı xidmətimiz görə premiya yazırlar, premiya. 3 illik premiyamı, deməli, bizdə bir Zöhrab Qurbanov var idi, Mübariz Qurbanovun qardaşı, deməli, Milli Məclisin deputatı, Əf Komissiyasının rəhbəri, iki dənə vəzifəsini bildim. Çağırdı ki, deməli, bu pulu qol çəkəsən, biz mənimsəyirik. Yəni, rüşvət barəsində də bu orta deyirək istəyirəm. Yəni, məni vəziyyətə salıqları bunlar. Mən cinayətkar olmamışam da, yəni ki. Cinayətkar başqası olubdur, əvəzində mən cəza çəkmişəm.